2003-2009-cu illərdə Azərbaycan Tibb Universitetində təhsil alıb. Daha sonra 2 il müddətində Türkiyənin Ankara Tibb Universitetində pediatriya və pediatrik allergologiya sahələri üzrə ixtisaslaşıb. Türk Allergiya və İmmunologiya Dərnəyinin həqiqi üzvüdür. Dəfələrlə Türkiyədə kurslar, təlim və konqreslərdə iştirak edib. Bronxial asma, allergik rinit və konyunktivit, övrə, qida allergiyası, atopik kontakt dermatit, anemiya, qurd xəstəlikləri, yuxarı tənəffüs yollarının viral və infeksion xəstəlikləri üzrə ixtisaslaşıb. Xoş gəldiniz, doktor. Hər vaxtınız xeyir. Xoş gəldiniz. Böyüklərdən danışdıq, boğazda qalxanları, vəzinin problemlərini danışdıq. Uşaqlardan danışacaq, amma bu dəfə qalxanları, vəzinin problemləri ümumiyyətlə uşaqları narahat edən, valideynin ən çox gördüyü problemlərdən, əlamətlərdən yola çıxacaq. Xüsusilə də öskürəkdən danışacaq, artıq mövsümüdür. Bəzən görürsünüz ki, ətrafımızda körpələr olur, yeni yetimə yaşda olanlar olur ki, daima öskürürlər, daima. Yəni, sanki uşaqlar bir qış mövsümü, bir belə deyə, o soyuq mövsümdə ümumiyyətlə sağalmırlar. Valideyn necə davranır? Valideyn bir balaca sərin içməyi, yeməyi qadağan eləyir. Bəli. Bütün boğazını şarfla bək-bək örtməlisən. Şərflə örtür. Nəfəs alma, çölə çıxma. Bir də burdan gözləri saxlayır, bir də bu nəfəs almaq üçün belə burun hissəsi. Dəlikləri saxlayır. Biraz nəfəs alsan bəsdir. Uşaqlar niyə öskürür, doktor? Çox gözəl vurğuladınız. Yəni mən keçmə tərəfə siz belə ikimizə də belə baxmaq məcburiyyəti qalmayasınız. Buyurun. Çox gözəl vurğuladınız. Mən də salamlayıram burdan tamaşaçıları. Xüsusən də analar yəqin izləyəcəklər anonslardan izləyiblərsə bizi öskürək. Bəli. Sizin sözünüzə qüvvət belə deyir valideynlər. Ayın başı da xəstədir uşaq, ayın axırı da xəstədir. Yanından yel ötdü, xəstələndi. Və sər və ilaxır belə artıq atalar sözləri formalaşıb, müasir atalar sözləri biz pediatrlar arasında. Öskürək, yəni səbəbləri çox-çox-çoxdur. Yəni analar sözləri də olar. Atalar belə yanaşır. Olsun analar sözləri sizin xətirinizdə. Atalar məsələyə təqiq yanaşır. Heç nə olmaz, uşaqdır, böyüyəcək, narahat olmaq gətirir. Onu deyim sizə ki, indi durum fərqlidir. Atalar daha obsesiv yanaşırlar. Bilmirəm, çoxlu dərman almaq məcburiyyətində qalırlar, həkimə çox getmək məcburiyyətində qalırlar. Dərdini atalar çəkir ona görə. Başqa araya başqa nüanslar girir bəlkə, bilmirəm, amma atalar daha obsesivdirlər hal-hazırda. Ya da analar artıq adaptasiya olublar, öyrəşiblər ola bilər. Amma belə deyək də, yəni zarafat bir kənara öskürək qlobal bir problemdir bu dəqiqə. Mən əminəm ki, hal-hazırda, yəni kimin evində ən azından iki uşaq varsa ondan biri, bir uşaq varsa elə uşaq özü, üç uşaq varsa ikisi öskürür. Yəni? Öskürən kimi də nədir? Uşaq qrip olub. Neyiniyim? Gedim antibiotik alım. Gedim apteka, filan qonşumun uşağı öskürürdü. O, bir antibiotik vermişdilər ona, çox gözəl təsir əldi. Və ən dəhşətlisi antibiotikdən də dəhşətlisi öskürək dərmanları. Bəli. Kör-körənə, filan radioda filan dərmanın reklamını eşitdim. Deyirlər ki, böyüklərə də olar, uşaqlara da olar, uşaqlara filan rəngi, böyüklərə filan rəngi, mütləq onu alaq. Sonra nə olur, uşağı gətirirlər sənə yanına ki, uşaq elə bir vəziyyətdədir ki, boğulur. Təbii ki, sənə də müalicən biraz vaxt alır. Hə, deyirlər, yox, bu həkim yaxşı müalicə eləmir. Nə olur, aparırlar başqa həkimə. Hər həkimin öz taktikası var, doğru və ya yanlış. Yəni, necə ki, məsəl üçün, piti hamının pişirdiyi bir yeməkdir, amma hər xanımın ona öz yanaşması var. Biri biraz acılı eləyər, biri biraz turşulu eləyər, biri suyunu çox eləyər, biri birini az eləyər. Yəni, hər həkimlərdə sonuç olaraq düz yanaşırıq, əksər hallarda. Düz yanaşmayanlar da var təbii ki, onlardan da danışacağım. Yəni, mənim bugünkü proqramda əsas məqsədim belə burada anatomiyadan, klinikadan çox, yəni biraz xəstələri maarifləndirmək olacaq, bəsit dildə danışmağa çalışacağım. Çünki xəstələrə deyəndə deyir, ay doktor, sən Allah elə dildə denən ki, başa düşüm. Yəni, mən onu başa düşüm ki, nəyinə məliyəm də ona görə. Əslində, yaşamaq gözəldirin, belə deyək də, əsas həm məqsədi, özəlliyi, vəzifəsi budur. Biz ilk gündən bu yana çalışırıq ki, ən rahat formada bunu eləyək və çox sağ olsunlar ki, həkimlərimiz burada bizə dəstək çıxırlar. Sizin də rolunuz böyüdür, yəni o şəraiti, ortamı yaradırsınız, bizə də rahat olur elə danışmaq. Təşəkkür edirik. Hələ doktor, sizin dediyinizdən başqa hələ təzə həkimlər peyda olublar. Valideynlərin WhatsApp qruplarında bir-birinə o şəkilləri çəkib göndərmələri. Uşaq öskürürdü, biz bu dərmandan verdik. Hələ mən burada, inanın, irad tutanda məni qəribçiliyə də saldılar. Biz hər şeyi yaxşı bilirik, biz özümüz bilirik, nə edirik. Hələ bu da var, danışacağıq reklamlardan sonra. Çox qısa fasiləmiz var. Gəldik, çatdıq müzakirənin davamına. Nigar xanım, Nigar Həşimova, Milano Hospitalında həlli mütəxəssisi uşaqlarda öskürmə deyilən bir narahatlığın
kənardan belə hər kəs öskürmə kimi baxır, amma bu öskürmənin arxasında bəli, yəni niyə öskürmə olur? Səbəb ola bilər. Uşaqlar niyə öskürür deyə sual verdik. Həkimimiz bir başladı ki, indi o gerisini gözləyirik. Yenə nələr çıxacaq oradan? Bəli, çox maraqlı nüanslar çıxacaq. Bəlkə bəzi kolleqalarımız da bizi izləyirsə, onlara da tanış özlərinin etdikləri və bəzilərinin etdiklərindən çəkdiyi əziyyətlər söhbətlərimdən onları anlayacaqlar yəqin ki. Öskürək bir refleksdir ümumiyyətcə. Bəzən faydalıdır. Öskürməlisən. Məsələn, yad cisim, boğulma. Məsəl üçün, uşaq nəsə qəbul eləyib, nəsə boğazına gedib, öskürəklə onu atmağı biz öskür-öskür at məcbur eləyirik. Və yaxud da daha çox böyüklərdə bəlğəmin atılması, ona da ayrıca toxunacağım ki, uşaqlarla, niyə uşaqlara öskürək dərmanı vermirik, böyüklərə veririk? Orada da o bəlğəmin rolu var. Öskürək bir refleksdir, yəni tranxebronkial orqanların, sinirlərinin, ümumiyyətcə hər şeyi bilirsiniz ki, beynimiz idarə edir. Yəni, bütün orqanlarımız önəmlidir, təpədən dırnağa kimi necə deyək, amma hər şeyi beyin idarə edir. Hər bir şeyin mərkəzi var beyində, öskürəyin də elə bir mərkəzi var beyində. Yəni, bu hər hansısa bir səbəbdən, bu infeksion proses ola bilər, bu yad cisim ola bilər, ağır problemlər ola bilər, allergiya ola bilər, refleks ola bilər və s. hamısını izah edəcəm. Onların nəticəsində, bu bronxların, traxeyanın qıcıqlanması nəticəsində, belə deyim də, beynə gedən siqnallar nəticəsində qıcıqlanır beyin öskürək mərkəzi, yad cisim qıcıqlandırdı. Cisim olmaz, yəni hər hansısa bir bu siqaret dumanı ola bilər, ətir ola bilər, dediyim kimi bir xəstəlik ola bilər və öskürək elə əmələ gəlir. Öskürək, yəni quru öskürək olur, bəlğəmli öskürək olur, bilirsiniz. Bu da önəmlidir bizim üçün. Öskürək deyib keçmək çox asandır. Hə, uşaq öskürür. Flan dərmanı ver, sizin dediyiniz kimi müəyyən sosial şəbəkə üzərindən baxırsan ki, biri yazıb ki, ay analar, hətta rusca yazıb, ay mamalar, kömək eləyin, uşağım öskürür, nə edim? Yəni, və anında mamalardan reaksiya gəlir. Bəli, mamalardan nə reaksiyalar gəlir? Mamalardan bir çox görsəz, o şəkillər gəlir, öskürə dərmanlarının adları bir dərmanlar gəlir. Tapıb atırlar ora ki, yəni mən 7 il tübb universiteti oxumuşam Azərbaycanda, uzun müddət Türkiyədə ixtisaslaşmışam, çox bir önəmli bir mərkəzdə, bir universitet xəstəxanası idi ki, yəni biz orada gün ərzində minimal 50-60 xəstə müayinə edirdik bir gündə, yəni gün ortaya qədər. Gün ortadan sonra da onların analiz cavabları ilə məşğul olurduq, yəni eyni gündə çıxırdı cavablar. Yəni mən orada elə bir şeylər görməmişəm. Yəni, maraqlanmaq gözəl bir şeydir. Sosial şəbəkələr gözəl bir şeydir əslində. Amma bəzən bu aşırı, yəni... Məlumat toplayıb doğru qərar vermək üçün, istifadə eləmək üçün yox. Yəni, həkim axtarın. Niyə hər kəs gedib tibb universitetinə daxil ola bilmir? Niyə hər kəsin səbri yetmir universiteti bitirməyə? Niyə hər kəs qutarıb gedib bir yerdə ixtisaslaşmır? Yəni, buna bir səbir, iradə, dözüm. Yəni, hələ də oxuyuruq, hələ də oxuyuruq. Yəni, ömrümüzün sonuna qədər də oxuyacaq. Yeni molekulalar çıxır, yeni dərmanlar çıxır. Yəni, biz üzərimizdə işləyirik. Deyir, hə, ay analar kömək eləyim, uşağım öskürür. Biri də yazır ora, ad çəkməyəcəm dərman adı, bir allergiya dərmanı var ki, onu uşağın həm yatmağı üçün istifadə edirlər, həm öskürmək üçün istifadə edirlər, həm uşaq sakit otursun, ancaq televizorun qabağında televizora baxsın onun üçün. Elə bir unikal bir molekuladır ki, yəni biz bunu Amerikaya filan təqdim eləsək, yəqin bir patent filan almış olarıq ki, o dərman artıq, məsəl üçün, mən Türkiyədən misal gətirim, mən də orada işləyib, orada çalışdığım üçün, orada çox satılmır, yoxdur, verilmir. Çünki niyə? O dərman, yəqin ki, anladılar nədən danışıram, o dərman bilavasitə mərkəzi sinir sisteminə təsir edir. Yuxululuq yaradır. Hansı formada? Yuxululuq yaradır. Yuxululuq yaradır. Elə onu yatızdırmaq üçün də verirlər uşağa. Öskürək də varsa. İki aylık uşaq yatmırsa onu da verirlər. Uşaq 10 yaşında öskürürsə yenə onu verirlər və s. və ilaxır. O çox problemlər üçün verirlər onu. Mən indi bugün öskürəkdən danışdığım üçün onu vurğulayıram. Olmaz. Yəni bu... Bilirsiniz necədir? Yəni biz mentalitet olaraq biraz həkimə getməyi sevməyən mentalitetik. Niyə bilmirəm, indi müəyyən səbəblər var, hərənin özünə görə bir səbəbi var. Doktor, ən azından istənilən hər bir uşağın xəstəxanadan sonra bir pediatr olur. Ən azından zəng eləyib soruşmaq olar. Amma ən azından söhbət burada uşaqlardan gedirsə, necə ki, özümüzə hər şeyi sonda edib, amma uşağımız üçün, məsəl üçün, özü və bu il sən qış paltarı almaya bilərsən, amma uşağını məktəbə qoymayacaqsan ki, nazik bir qurtqa ilə geçsin. Yəni, uşaqları ən azından, onsuz da həkimə aparırsınız. Yəni, onsuz da müəyyən maddi və mənəvi burada bir çətinlik sarsılma olur. Ən azından araşdırın. Bəli, sosial şəbəkəni bu yandan istifadə edin. Yəni, baxım görüm ki, filan hakim harada oxuyub, harada ixtisa. Yəni, ən azından təbii ki, Azərbaycandan kənara ayağını qoymayan həkimlə, yəni mən öz adıma danışmam, əlbəttə Azərbaycandan kənara qoymayıb da Azərbaycana uzun müddət praktika yığan çox savadlı həkimlərimiz, pediatrlarımız, müəllimlərimiz var buradan. Amma ki, ən azından biz cavan, necə deyim,
nesil arasında müqayisə etdikdə, yəni bir insan bir kənara gedirsə, nəsə artıq öyrənib gəlir, inanın. Yəni öz adıma demirəm, məndən də fərqli, başqa mərkəzlərdə də olan həkimlərimiz var, kolleqalarımız var. Nəsə, yəni ən azından ki, bir yeniliklərini izləsinlər. Öskürək dedik, yaxşı, dedik ki, nədir? Quru olur, bəlğəmli olur. Ola bilər, uşaq öskürür, məsəl üçün hafif yəni, biraz temperaturu var. Temperatur dediyimizdə, yəni valideynlərimizə buradan səslənirəm. Birincisi, alnın əlimlə ölçdüm və yaxud da ayağı istiydi, əli istiydi, düzgün bir şey deyil. Çünki o verdiyimiz qızdırma dərmanlarının da hamısının toksiki təsirləri var. Ona görə ən gözəl, belə deyim, dədə-baba üsulu ilə qoltuq altına, qulağına filan aparatı qoydum, alnına qoydum. Yəni, onlar yəni, düzgün ölçümlər. Hə, uşaq çox pis vəziyyətdə olar, bəli, çox pis vəziyyətdə olar, zəbd eləyə bilməzsən, artıq məcbur qoyarsan, onu da aşağı yuxarı nəzərə alırıq. Amma əsas dədə-baba yolu ilə qoltuq altı termometrlərimiz ölçürük. Söhbət burada 2 aylıq, 3 aylıq uşaqdan gedirsə, bəli, 37 hərarət bizə nəyinsə siqnalıdır. Biraz necə narahat olmalıyıq. Ya həkiminə müraciət eləməlisən, ya daha öncə belə bir hal olubsa, həkim sənə məsləhətini veribsə, əlində hər hansısa bir qızdırma salıcı, şammı, siropu filan varmı verib, bir neçə saat gözləyib, gözləmə mövqeyində. Amma uşaq qızdırır, əlimə qaça-qaça gedim filan yerə, o da düzgün yanaşma deyil. Gedib orada başqa bir infeksiya gətirəcəksən bu xəstənin üzərinə. Amma normal, yəni 2 yaş, 1 yaş, 2 yaş üstü uşaqlarda 38-dən aşağı hərarət gördüysə, uşağın hər hansısa bir nevroloji, hər hansısa bir sudurqa problemi yoxdursa, bugünə kimi qızdırmaya bağlı sudurqa keçirtməyibsə, yəni qızdırmadan qorxmuruqsa, qızdırmadan normal sağlam uşaqdırsa, diaqnozu olmayan 38-dən aşağı uşaqlara xahiş edirəm, qızdırma dərmanları verilməsin. Hər hansısa bir reklam xətrinə deyillər, analar öz aralarında və yaxud da vəsair və ilaxır verilməsin. Yəni hafif 38-39 2-3 gün davam edən qızdırma. Tək tük öskürək, yəni gecələr yuxudan oyatmır, gün içində də gecədə eyni şəkildə öskürür, maye içməklə biraz rahatlayırsa, hə, uşaq qrip olub deyirik, hə, qrip olub da neynə, heç bir şey eləmək yox. Uşağı dincəlmə mövqeyi veririk, çoxlu maye içirməyini, 6-8 arayla qızdırmasını salmağı 3 gün, 4 gün gözləməyi məsləhət görürük. 3-4 gün içində qızdırma davam edir, öskürək davam edirsə, mütləq və mütləq bu uşaq gəlməlidir. İstər sahə həkiminə, istər pediatrına, yəni bir həkimə ki, bunun boğazına baxsın, ağciyərini dinləsin, lazım olsa rentgen müayinəsi eləsin, lazım olsa boğazdan yaxma verilsin və s. və ilaxır və başqa səbəblər araşdırılsın ki, antibiotik verməklə uşağın öskürəyini siz müalicə eləməyəcəksiniz. Doktor, əsasən sözünüzə qüvvət doktora getməklə bağlı şəxsən bir valideyn olaraq dəfələrlə başıma belə işlər gəlib ki, övladımın həqiqətən də çox kəskin ağciyəndə problem olduğunu düşünmüşəm. Bəli. Çünki içəridən gələn o öskürəkdən belə hiss eləmişəm bir valideyn olaraq kənardan, amma şükürlər olsun ki, heç zaman öz başıma qərar vermirəm. Doktorun yanına getmişik və yalnız yüngülvari allergik belə deyə müalicə ilə keçib. Bəli. Mən onu məsələn öskürək olaraq qəbul eləsəm də doktor onun allergik variantı bəli, olduğunu bəli. Vurgulayıb. Mən əgər burada düşünsəydim ki, o öskürəkdir və onu alıb öskürək dərmanı versəydim, nə işlərə yol açacaqdım? Bax, elə bu nüansa toxunum, öskürək dərmanı versəydim. Bir məqam da var da, bir məqam da var ki, yəni hər valideyn də öz uşağı, uşaqlarda da fərqli yanaşma var da. Elə uşaq var ki, onu istəyirsən, nə bilim. Nə problem olsun, onu həkimin yanına apara bilmirsən. Telefonla zəngləşsinlər, mən də onu deyirəm ki, hər bir valideynin bir pediatr dostu var. Valideyn hər zaman apara bilmir və burada bəzən də özü telaşı qapılır, hə, 38 qızdırmanı görür, 37,5 qızdırmanı görür, hə, ona dərman verməyə başlayır. Bir də daha çox istifadə olunan, əvvəllər daha çox istifadə olunur da, son vaxtlar həkimlər bunun əksini deyirlər. Boğazın silinməsi. Bəli, onu da vurğulayacağam. Bunu da vurğulayacağam. Birinci öskürək dərmanını deyim, unutmamış. Nəyə görə deyirik öskürək dərmanı uşaqlara verilməz? Çünki öskürək dərmanlarının əksəriyyəti bəlğəm gətiricidir. Yəni, məqsəd nədir? Öskürək var, bəlğəmi gətirsin. Üzr istəyirəm, hər halda biz gedək o bəlğəmi ifrazatla çıxardaq. Bəli. Amma uşaqlar bəlğəm ata bilmirlər. Yəni, hansı 2 yaşında, 3 yaşında, 5 yaşında uşaq keçib hamam otağına rahatsızlıqla bəlğəmini tüpürə bilər. Yəni, bunu inandırım sizə ki, böyüklər arasında çox adam edə bilmir. Nə olur? Öskürək dərmanı gözəlcə gətirir o bəlğəmi. Gəlir, yığılır sinəyə, uşaq başlayır boğulmaya. Uşağı göm-göy vəziyyətdə gətirirlər. Yəni ki, uşaq boğulur. Hə, onda artıq nə edirsən, buna damardan məcbursan hormonal dərman verməyə ki, spazmı götürəsən, onu müəyyən aspiratorla filan təmizləyəsən filan, yəni bəsit bir şey ki, o uşağın heç bir problemi yoxdur. Uşaqlarda, bax buradan deyim də, bu gözəl bir, yəni mən bunu əslində Türkiyədən öyrənmişəm hocalarımızdan orada, deyirdilər ki, ən gözəl öskürək dərmanı nədir? İlıq su.
maksimal dərəcədə uşaq yaşına görə, indi bir aylıq uşağa gedib sən 1 litr su verə bilmərsən, təbii ki, bir aylıq uşaqdan indi danışmırıq, çünki bir aylıq ilk 6 aya qədər uşaqlara daha başqa cür yanaşırıq. Onlar mütləq həkimə gəlməlidirlər, onun anası nə şərait olursa olsun ixtiyarı yoxdur. İlk 3 ayda hələ ananın öz başına 3 aylıq uşağa hər hansısa bir dəmən belə burdan bəlkə kobud çıxacaq, bəlkə ağır çıxacaq ixtiyarı yoxdur. Yəni hələ biz həkimlər 3 aylıq uşağa davrananda 3 dəfə fikirləşirik, sonra davranırıq. Çünki onlarda hər şey başqa cürdür. Yəni, çünki 3 aylıq uşaqda nə olur? Burun tıkanıqlığı olur. Uşağı sadəcə uşağın burnunu natrixli, yəni fizioloji məhlulla yuduqda uşağın öskürəyi keçib gedir. Sizin dediyiniz o sözə qüvvət, boğaz silmə. Boğaz siləndə nə edirsən? Tutaq ki, bu mikrob bütün hər yerə yayılmayıb ki, müəyyən bir ocaqdadır bəlkə. Sən onu sildikcə nə edirsən? Sən onu sildikcə yayırsan bütün boğaza. Buradan alırıq, yayıldıqca da buradan götürüb ora qoyursan. Yəni, ehtiyac yoxdur elə şeylərə. Nə qarqarat eləməyə ehtiyac yoxdur, nə boğaz silməyə, nə bəlğəm gətirici verməyə. Yəni, həkim də bunu sizə məsləhət görürsə, mən buradan cəsarətlə bunu deyə bilərəm. Hətta bunu sizə hansısa həkim belə məsləhət görübsə ki, arxayın sanki həkimdir, yenə də eləməyəcəksən. Boğaz silməni. Nə boğaz siləcəksən, nə uşağa bəlğəm gətirici verəcəksən. Yəni, bunları yəni, həkimin məsləhəti ilə də belə eləmə. Ən azından bir 4 dənə həkim, 4 nəfər həkimdən soruş. 4-ü də yeni sözdürsə, yəqin mən fikirləşərəm ki, ola bilər, bəli, mən çox yeni məlumatlardan danışıram, bəlkə onlar çox geri məlumatlar. Amma ortada bir fikri səsləndirirlər də. Deyirlər ki, məsələn, bizim o vaxt boğazımıza aparırdılar, sildirirdilər. Qızdırma da keçirdi, öskürə də keçirdi, oyla qurtarırdı. Bir şey deyim sizə, onu çöpçüyə aparanlar da elə deyirlər. Yəni bu gün səhər çöpçülədim. Mən sizə onu da deyim. Səhər biz günə doğru bilmədiyimiz deyə bilmirsiniz ya yox? Yoldaydıq. Günə doğru da biz çöpçü problemindən çöpçü danışırdıq. Çöpçü qırğını idi. Bəlkə bir 500 nəfər qırğını. Bizə mesaj yazdı. Mən düşündüm ki, insanlar deyər ki, çöpçü nədir? Biz çöpçüyə yetmirik. Gedirlər. 500-dən çox mesaj yazdılar və dedilər ki, getmişik. Murad, amma sən əgər yaxşı əgər xatırlayırsansa, bizim studiyamızda olan bir neçə lor həkimi özü belə bunu təsdiq eləyib. Bəli, onu da deyir. Siz müzakirə elədikcə mən onu xatırlamışam. Bilirsiniz necə? O çöpçüyə gedib, birincisi sizə yazanlar çöpçüyə gedib fayda görənlərdir. O 500-dən əlavə 5000 fayda görməyənlər də var ki, onlar bizə müraciət edirlər. Onlar da var idi. Onlar da yazdı. Onlar da var idi. Yəni ikincisi o çöp düşmək söhbəti var ya ki, ora nəsə yad cisim düşmək. Bəli, o ora düşə bilər. Bir həkim, bir normal savadlı həkim bunu inkar etməməlidir. Qurban olsun ona bir aydınlıq gətirin. Etməməli. Orada ciblər var. Ola bilir ki, məsəl üçün anatomik olaraq geniş olur və yaxud da hansısa bir hərəkət ani orada onu görmək olur mu? O bunlarda görmək olur mu yox, o cibləri? Onlar da onu görmək olmur, həbsizlər olsun. Bunda da görmək olmur, elə mi? Yox. Onlarda anatomiya, damarları filan. Gələn dəfə hazırlıqlı gələri göstərərik. Lazım olan şeylər bunlarda yoxdur. Nəyin irtə bu? Yox, onlarda da lazım olan başqa şeylər. Orada var mı? Burada var mı? Bu nahiyələrdə olur. Bəli. Bu amma tam görsən bir də yenə də. Yaxına gətirək. Onu mən sizə inşallah gələn proqramımızda, bəli, gələn proqramlarımızda mən onu ekranda çəkib sizə anatomik olaraq, yəni slaytları gətirərəm. Yəni düşünməmişdim əslində bu söz açıldı ona görə dedim. Bu çox önəmli məsələdir. Amma ki, anatomik olaraq ciblər var. Bəli, ciblər əlbəttə var, amma ki, onu oradan çöpçülər çıxartmalı deyil. Onu oradan lor həkimləri çıxartmalıdır. Bəsit bir sual verim. Deməli orada cib də var, əşya da cisim də qala bilər. Düşə də bilər, bəli. Orada qəpik qala bilərmi? O qəpik, yəni yalan deyərəm. Mən düşünmürəm. Qəpik orada qalsa, o uşaq, yəni orada sadəcə qızdırma yox, ağır patologiyalar ola bilər. Çünki bilirsiniz necə, çöpçüyə anında aparmırlar ki, bir neçə gün şikayət davam edir, eləyir, sonra aparırlar. Yəni o bir neçə gün orada qəpiklə, yad cisimlə uşaq orada qalırsa, onun beyninə iltihab gedər. Yəni mən elə düşünürəm. Hətta bu qədər. Mən yəni bunu əlbəttə ki, lor həkimləri, yəni bilirsiniz necə, hər sahənin mütəxəssisi var. İndi onu da deyəcəm. Yəni bir bəsit bir şey deyim də, yəni hamımız valideynik, övladlarımız var. Kimsə adi kənardan keçən yolda sən övladını götürüb üzündən, gözündən öpəndə, şəxsən mən öz adıma deyirəm, mən xoşuma gəlmir. Yəni nə bilim, onun bəlkə hansısa bir infeksion prosesi var, bəlkə bir vərəm xəstəliyi var, bəlkə səhər dişini yumuyub. Doktor, sizin dediklərinizin hələ hamısı bir kənara, biz bir dəfə efirimizdə körpə uşaqlarla bağlı öpüş xəstəliyinə danışdıq, hər kəs gülürdü. Mədə mikrobundan gedir söhbət, helikobakteri pilori, bəli, öpüş xəstəliyi dedi budur, böyüklərin dodağı vasitəsilə uşaqlara rahatlıqla yoluxa bilir. Çox haqlısınız, çox haqlısınız, selektiv duşa vasitəsilə. Yəni çöpçüyə gedəndə nə edir? Çöpçü gözəlcə dişini yumamış, ağzını yumamış. Elə səndən qabaq başqasının uşağını, ağzını necə üfürmüşdüsə, sənin uşaq. Yəni bu bilirsiniz necə? Yəni bu o uşaq tutaq ki, o çöpü oradan çıxacaqsa da ki, başka mən ona inanmıram. Yoxar. O uşaq bəlkə bir aydan sonra vərəm xəstəsi olacaq. Bilmirsən axı çöpçünün, sən araşdırmırsan ki, içəri girəndə sənə tibbi kartasını verir ki, məndə bu xəstəliklər, bu xəstəliklər yoxdur. Yəni bilirsiniz necə? Əslində bəli, hər şey var. Hər şeyin mütəxəssisi var. Lor həkimləri var.
Yəni burun, qulaq, boğaz həkimləri var. Onların xüsusi alətləri var. Yəni onların alətlə çıxardığı şey bu çöpçülər üfürərək necə çıxardır? Bu məcun hələ də sirr olaraq qalır. Araşdıracağam, bəlkə illəri zamanlarda bununla bağlı bir araşdırmalar falan da edərəm. Düşünürəm ki, bizim lor həkimlərimizin boşluğudur. Efirlərdə bunu danışmayıblar. Yəni bəli, məncə bar-bar bağırmaq lazımdır. Çox danışırlar. Sadəcə olaraq bilirsiniz niyə? İnsanlar asanda can atırlar. Yəni hamı daha rahat, daha yaxın, daha bəsit. Hamı içində cahili var, oxunmamışı var, maddi cəhətdən zəif olanı var filan filan. Yəni əşi, aparım buna, olmaz apararam ona. Yəni həmişə ikinci variant vardır. Əşi, olmasa siz elə bilirsiniz, çöpçülər az mı pul alır? Yox, bilirəm, bizdən yəni. Çox. Amma kənardan elə görsəmir, elə bilirlər ki, bizdən çox alır. Siz mənə çöpçü olmağın üsullarından deyərsiniz, o cibləri göstərin, zəhmət olmasın. O SMS-lərdən sonra. Hə, o SMS-lərdən sonra, səhər dəhşətə gəldi, valla. Əminəm yəni, yox, xəstə mənə açıqca, mən bir xəstələrim arasında belə bir şey demişəm, çöpçüyə gedən patient mənim yanıma gəlməsin. Açıqcası, qohumlar arasında da demişəm, kimsə çöpçüyə uşağını aparırsa, yəni çox sevdiyim qohumlar var, onları heç, onlara biraz istisnalar eləyirəm. Yəni uşağı çöpçü, demirəm, amma pis iş görürsən, hər anın öz fikri var da, individual yanaşmadır. Nəsə, çöpçüləri qoyaq bir qıraq, onları reklam eləmiş oluruq burdan bu arada. Biz danışaq öskürəkdən, quru öskürək, bəlğəmli öskürək. Hələlik danışmayaq da, mən özür istəyirəm, reklama çıxmalıyıq. Qısa bir reklam fasiləmiz olacaq. Məsələ hardan hara gəldi? Uşaqların öskürməsindən gəldi, çatdıq. Amma bu çox çox önəmli məsələdir. Yəni Nigar xanım bu sənin peşəkarı və eləməyin deyir. Elmə vermiş bir insan. Belə bir hərəkət eləməyin deyir. Hə. Aman da eləməyin. Biləri olaraq. Nəinki çöp məsələsi, hətta oranı sildirmək belə şeylər də yetməyin deyir. Təfərrüatı ilə danışacağıq. Gəldi çatdıq verişin sonuna doğru yaxınlaşırıq. Bəli, amma deyəcəklərimiz hələ çoxdur. Biz auditoriyanın uşaqları su istəmişlər. Buyurun, davam edin. Deməli, öskürəyin birinci səbəbi dedik, qripdən danışdıq. Bəsit, hamının başına gələcək. İkincisi, bir allergoloq olaraq, yəni bilirsiniz, yəni ixtisas sahəm daha çox allergoloq olduğu üçün allergiyalardan danışacağım. İkinci, ən çox uşaqlarda rast gəlinən səbəb allergik öskürəkdir. Yaxşı, bəs valideyn hardan bilsin ki, uşaq allergiya ilə əlaqədar öskürürmü, yoxsa bunun qrip olub da? Və kifayət qədər də ciddi cavabdır. Çox bəsit əslində. Yəni elementar diqqətli valideyn bunu ayırd edib, amma müalicə etməməlidir yenə də. Hər sözümün cümləmin sonunda onu deyirəm. Ayırd edib, amma gətirməlidir yenə də həkimə. Demək belə, allergik öskürək daha çox gecələr artar. Gecələr. Yəni yatdığı zaman daha çox artar uşağın. Gün içində o qədər deyir olmurdur, əgər uşaq çox hərəkətli, aktiv uşaq deyilsə. Daha çox yatanda və səhərə yaxın. Niyə? Bronxların, ağciyərlərin uzanılıq vəziyyətində yerlərini bəli, dəyişməsinə əlaqədar, onunla əlaqədar olur. Bəzən isə uşaqlarda bəzi allergenlər, triggerlər dediyimiz allergenlər var. Yəni öskürəyə provokasyon faktorları var ki, bunlardan ən çox uşaqlarda olan yun, ev tozu deyirik. Bəzən mən valideynə ev tozu deyəndə deyir, doktor, valla mənim evim çox təmizdir, deyirəm, əminəm. Amma sən bilmirsən ki, yun elə bir materialdır, elə bir maddədir deyim də. Çox yaxşı qıcıqlandıra bilir. Yəni nə qədər onu yursan yu, ev gənəsi və ev tozu onun içində yaşır. Və biz istər dəri testində, istər qan testində, uşaqda, ona görə öskürəklə gələn uşaqlarda allergiya şübhələniriksə, mütləq baxırıq ki, uşağın nəyə qarşı allergiyası var. Çünki biz əgər o allergeni ondan uzaqlaşdırmasaq, öskürəyi müalicə edə bilməyəcək. Burdan dərmanı verirsən, tutalım sən qripsən, burdan antibiotik içirsən, oradan dondurma yeyirsən. Yəni eyni şeydir. Anladınız mı? Bəli. Yəni ona görə ev tozuyla uşaq daha çox yatanda, yunda yatırsa, yorğan döşək, otaqda bəsit bir xalça varsa, onlar qıcıqlandırırsa, artıq gecələr öskürəyə daha çox artır. Yəni ağciyərlər genişlənir uzandığı zaman, o allergenləri qəbul eləmək daha rahat olur. Və yaxud da uşağın heç bir problemi yox idi. 3 dərs, 4 dərs oturub dərsdə, 4-cü, 5-ci dərs fiziki tərbiyə dərsi, qaçıblar bədən tərbiyə dərsində. Doktor, o başlayan, bu başlayan uşaq o bədən tərbiyə dərsindən qaçdıqdan sonra başladı. Bundan sonra uşaq ikinci mərtəbəyə çıxa bilmir, öskürəyə artır. Və yaxud da balaca uşaqdır, indi yeni-yeni gəzməyə başlayıb, yəni ana-ata bir-birini ötürür, oynadırlar. Oturduğu halda bir şey yoxdur, hərəkət eləyəndə artıq qıcıqlandırıcı öskürəyə başlayır. Və yaxud da hər hansısa bir otaq parfüm, yəni ətirləri, ana yanında hər hansısa bir ətir sıxdıqdan sonra öskürəyə başlayırsa, öskürəklə yanaşı, vizing, xırıltı dediyimiz bir, sanki hiss edirsən ki, uşağın sanki nəfəs ala bilmir, sən onun yanında duranda onun yerinə nəfəsin daralır. Belə deyik, vizing deyirik biz buna, xırıltı tipdə. Yəni o da varsa, yəni bu uşaqlarda allergik öskürək və asmanın başlanğıcı və yaxud da artıq asma xəstəliyinin əlaməti ola bilər və bir də öskürək əgər asma dərmanlarından fayda görürsə, 3 ay, 6 ay aralıqlarla xüsusi
Asmada istifadə elədiyimiz dərmanlar var. Xəstə onlardan fayda görürsə, bu bizə artıq onun göstəricisi olur ki, uşaqda asma başlanğıcı və yaxud da asma var. Yəni bu inşallah bir dahakı proqramlarımızda sırf asma haqqında geniş danışacağım. Burada başqa şeylərin rolu da var. Ailədə asma və allergik kimsə varsa, yəni fərq etməz asma mı, dermatit mi və yaxud da ekzema, rinit və s. və ilaxır. Yəni allergik öskürək dedik, gecələr daha çox olur, mövsümlə dəyişir. Məsəl üçün qış fəslində viruslar artdıqda daha çox olur, hərəkətlə artır. Siqaret dumanından mütləq və mütləq evdə öskürən uşaq varsa, bunu mən dönə-dönə hər zaman, hətta bir dəfə sizin proqramımızda demişdim bunu, siz də çox gözəl bir şey dediniz. Mən onu sonra hər yerdə misal çəkirəm. Yəni yəqin ki unutmusunuz. Yəni uşaq atası siqaret çəkir uşağın. Hə? Yəni buraxa bilmir siqareti. Əslində buraxmalıdır. Yəni bu belə bir problem deyil əslində. Kimsə ki deyir ata bilmirəm, o atmaq istəmir. Yəni atır, siqaret çəkir. Deyir, əlbəttə ki mən bilirəm, o uşağının yanında siqaret çəkməyəcək. Nə qədər qaddar ata olasan ki və yaxud da əmi, dayı, baba, ana at olur, o da durumlarda var. Yəni deyir ki mən işdə axırıncı siqaretimi çəkdim, gəldim evə, fərq etmir. Əgər kimsə siqaret çəkirsə, o uşaqla təmas eləyirsə evdə, o evə girdiyi an nə etməlidir? Çamaşırlarını, bütün paltarlarını, yəni əynindəki bütün paltarlarını çıxardıb paltarı yamaşına atmalıdır. Duşa girməlidir. Duş alıb saçını yumalıdır. Saqqız çiynəməlidir, dişini yumalıdır. Yəni mən bir dəfə deyəndə siz dediniz ki, ondan sonra siqareti atsa daha rahat olar. Hər yerdə bəli, mən onu misal çəkirəm sizin o sözünüzə. Mənim məqsədim də odur, bir güllə ilə iki dovşan vururam, həm ataları qurtarım, həm uşaqları qurtarım. Amma həqiqətən burdan səslənirəm valideynlərə. Bəzən çox vaxt analarla gəlir uşaqlar. Deyir, doktor, qaynatam çəkir, necə deyim bilmirəm. Yəni deyirəm, istəyirsən gətir, mən uşağın babasıdır, mən onunla danışaram. Yəni burada biz ayıb bir iş görmürük, sonuç olaraq söhbət burada. Yəni bu uşağın öskürür, 3 yaşı var. Asma olmayacaqsa da, sən onun yanında nə qədər, yanında yoxdur. Yəni siqaret çəkən insanla, passiv siqaret çəkmə deyirik də buna. Bəli. Təmas edirsə uşaq asma olacaq 99%. Amma 50% olmama şansı var. Passiv siqaret çəkirsə, yəni bəli, bəli. Uşaq asma olacaq. Varsa, siqaret asmanın dostudur, belə deyirlər. Uşağı asma eləyəcəksiniz. Bəli, 100% edəcəksiniz. Yəni 100%-ində həyatda bir şey yoxdur, belə deyək, o deyirlər, içəri xəstə gəlir. Təhlükədir bu. Asma təhlükəsinin addımlığındadır. 99% təhlükədir. Başqa öskürək səbəbi nə ola bilər? Yəni vaxtımız daraldığı üçün çalışıram hamısı haqqında məlumat verim. Refluks xəstəliyi dediyimiz və uşaqlarda 50% öskürəyin səbəbi olan refluks xəstəliyidir ki, bilmirlər. Aylardan, illərlə pulmonoloqlarda, allergoloqlarda, pediatrlarda, yəni müalicə alırlar. Keçən səfər bir xəstəm var idi. O refluks xəstəliyi diaqnozunu almışdı. Bərabərində allergiyası da var idi. Mənə bir resept gətirdi ki, allergiya dərmanını gastroenteroloq, mədə bağırsaq həkimi, kim ki onu refluksuna müalicə edir, o yazıb. Dedim mən sənin refluksun olmağından uşaqda şübhələnirəm. Dedi niyə? Dedim ki, diaqnozu o həkimi qoyub, dedi, hə, dedi, niyə şübhələnirsən, doktor? Dedim, çünki bir mədə bağırsaq həkimi sənə allergiya dərmanı yazırsa, mən onun ciddi həkim olduğuna inanmıram. Yəni, mən buradan kolleqalarıma da səslənirəm. Ölkəmizdə çox gözəl mütəxəssislər var hər sahədə. İstər Sovet məktəbindən olsun, istər Türk məktəbindən olsun, istər xarici Avropa məktəblərindən olsun. Çox gözəl mütəxəssislər var. Gəlin, bilirsiniz necə? Əl birliyi ilə işləyək. Bütün xəstələr mənə qalsın. Bir prinsip deyil. Xüsusən uşaqlardan danışırıqsa diqqətli olmalıyıq. Bilirsiniz necə? Yəni bunun gələcəyi söz konusudur burada. Yəni mən bəli, biz həkimlər, həkim olmayanlardan fərqli olaraq bütün xəstəliklərdən başımız çıxır. Amma mən cərrahi əməliyyat edə bilmərəm. Mən onu cərrahi yönləndirməliyəm ki, bax, səndə bu ola bilər. Mən ona endokrinoloqa lazım olsa yönləndirməliyəm. Bəsit bir qripdirsə təbii ki, bütün həkimlər bunu müalicə edəcək. Amma mən allergoloq olaraq, mən açıq deyirəm, mən öz adıma danışıram, ixtiyarım yoxdur. Hansısa bir nevroloji xəstəni müalicə eləməyə, hansısa mən ona bilirsiniz necə, yönləndirmə müalicənin yarısı deməkdir. Doktor, siz bəsiz qripdədiniz. Bu yaxından xatırlayırsam mı, qriplə bağlı ürək çatışmazlığından əziyyət çəkən tamaşaçımız bir valideyn zəng vurmuşdu ki, 21 yaşında gənc oğul övladı qripdən sonrakı fəsaddan ürək çatışmazlığından əziyyət çəkir. İnanın ki, yəni biz qripə bu qədər bəsit yanaşırıq, ancaq hər şeyin öz mütəxəssisi. Siz çox doğru vurğulayırsınız. Bəli, refluks xəstəliyi niyə öskürəyə səbəb olur? Xüsusən onlarda da gecələr artır öskürək. Çünki uzanlı vəziyyətdə, xüsusən körpə uşaqlarda hələ ki yüngül qidalardan qidalanırlar. Qida yəni mədədə tam təsbitlənib qala bilmir çox vaxt. Qidanın geriyə axması baş verir. Yəni bu orqanlarda elədir ki, yan-yana yerləşdiyi üçün qıcıqlandırma verir. Səs tellərini, yəni bronxotraxiyanı qıcıqlandırır. Uşaqlarda öskürək. Yəni bəsit bir mədə qoruyucu başlamaqla uşağa biz onun öskürəyini başqa heç bir yəni müalicə yanaşı etmədən onun öskürəyini müalicə edirik. Və yaxud da bəzi ürək problemləri var. Aorta anevrizması var və s. başqa ürək problemləri var ki, onlar da
öskürəyə səbəb olur. Ona görə biz necə xəstəliyə baxanda kompleks şəkildə xəstəyə sadəcə bu mənim xəstəmdir. Bunda ancaq allergiya olaraq mən yanaşsam öskürək deyib keçməyin. O uşaqda biz siz necə 1000 dənə bəlkə başqa, bəlkə uşağın yanaşı ürək problemi var. Mən bunu araşdırmadan ona bəzi astmada istifadə edilən dərmanlarımız var. Uşaqları vəziyyətdən çıxartdığımız, yəni qrup adı çəkə bilirik də burada. Salbutamol qrupa adı dediyimiz salbutamol tərkibli spazmolitik dərmanlarımız var ki, onlar məhz öskürək mərkəzinə təsir edərək bronxa spazmı götürür. Yəni onlar da zamanında lazımından artıq verildikdə, çox dozada verildikdə, uşağın çəkisinə, kilosuna, durumuna görə verilmədikdə, uşaqlarda aritmiya dediyimiz, taxikardiya dediyimiz, ürək nəbzin artmasına, ürək döyüntülərinin sayının artmasına səbəb olur. Və mən bunu araşdırmıramsa, bəlkə bunun zaten mənə gələnə qədər bir ürək problemi vardı. Üstünə də mən bunu verirəmsə, yəni bir dünən çox gözəl bir treningdə idim. Bir çox savadlı xanım trening keçirdi. İllərin həkimidir. Deməli o deyir ki, astmadan heç kim ölmür. Yəni astmadan heç kim ölmür. Sadəcə dedi mənim praktikamda bir nəfər görmüşəm. O da astmadan ölməyib. 21 yaşında deyir, çox 90 neçənci illərdə olub bu hadisə. Yəni deyir ki, bir xəstədir 20 yaşında, 21 yaşında gənc qız imiş. Yəni ürək problemi var imiş. Ürək problemi var imiş. Buna sırf elə Efilin filan tərkibli dərmanlar içmək olmazmış. Bunun nəsə spazmı tutubdu. Spazmı tutub gedib o dərmanı götürüb atıb. Ürək problemi də zaten var imiş. O da onu artdırıb, yəni xəstəxanaya deyir çatdıra bilməmişdilər onu. Yəni o xəstənin öz səhvindən olmuşdu belə deyək. Yəni indi qismət təbii ki, öz səhvindən olmuşdu. Yəni xanımın, yəni o pedaqoqun çox xəstələri var və bu çox praktikası var. Yəni bəlkə milyonlarca astma xəstəsi görüb onun praktikasında bir ölüm hadisəsi bundan olubsa, amma təbii ki, siz zamanında həkimə müraciət eləməsəz, düzgün həkimə müraciət eləməsəz və yaxud da düzgün saydığınız həkim sizi yanlış müalicələr eləyib və söhbət yenə də israrla deyirəm, söhbət burada uşaqlardan gedir. Yəni elə məsəl üçün hətta kolleqalar arasında var. Yenə deyirəm, mənim uşağımda mədə bağırsaq problemi olsa, mən onu mədə bağırsaq həkiminə aparmağım normaldır, amma mən bir allergoloq olaraq öz uşağımda allergik problem var və onu allergoloqa aparıramsa, mən nə dərəcədə onun başqasının uşağını, yəni elə həkimlər də var. Yəni ona görə biz siz necə demək istəyirəm ki, öz sahəsində, yəni bir sahədə mütəxəssisləşiriksə, çalışaq ki, üstündə möhkəm dayanaqda, yəni camadın uşağının həyatı ilə oynamayaq burada. Yəni çox bir risklidir. Gələcəkdə çox ağır fəsadlara. Sizin o dediyinizi hardasa düşünürəm ki, hardasa haqq qazandırıram o cür insanlara. Çünki bir fizika müəllimim vardı. Övladı başqa bir fizika müəlliminin yanına belə hazırlaşmağa gedirdi. Güvən bəlkə də deməzdi. Biz övladımıza qarşı axı valideynik. O başqa, o heç. Yəni bəlkə də o hisslərdən çıxa bilmirik. Övladına qarşı yəni o qədər qəddar davrana bilmir hər halda. Ola bilər. Onlar məndə də elədi. Tutdura bilmir. Yox, birisi necə məndə də elədi. Yəni təbii ki, uşağım xəstələnəndə panikaya düşürəm, ona zəng eləyirəm. Amma bu ani bir şeydir. Yəni xroniki bir, mən xroniki xəstəlikdən danışıram. Bu uşaq 3 ay, 5 ay, 1 il, 2 il bu xəstəliklə mücadilə eləyirsə, mübarizə aparırsa, artıq yəni sənin az çoxu xəstəlikdən başın çıxırsa, məsləhət eləmək həmişə gözəl bir şeydir. Mən həmişə deyirəm, heç vaxta çəkinmirəm, utanmıram. Yəni biz bir-birimizdən hər zaman yəni nəsə öyrənməliyik, nəsə yəni amma ki bilirsiniz necə o xəstədə mənə qalsın. Aman birdən onu göndərərəm, o artıq mənə bir də qayıtmaz. Yəni qayıtmayacaqsa qayıtmasın. Amma önəmli olan sən düzgün yönləndir. Qoy getsin müalicə olunsun. Yəni bir də ki biz necə yəni bu günahı boynuna alma. Bəli. Bir də ki, hər şeyə dərman veriləcək deyə bir şey yoxdur. Yəni, o uşaqların qaraciyəri, mədəsi və yaxud da başqa orqanları, yəni, hər şeyə biz dərman verməməliyik. Elə xəstəliklərimiz var ki, biz onları dərmanla, ancaq buna dərman verməlisən də, yəni dərman verməsən bu düzəlməyəcək. Elə xəstəliklərimiz var ki, dərman və yanaşı hansısa bir proseduralardan, fizioterapevtik proseduralardan, müəyyən aparatlardan, yəni bizim klinikamızda bilirsiniz, yəni biz bu aparatlardan istifadə edirik, mütləq ikisini bərabər aparıq. Məsəl üçün, xəstəyə izah edirəm, deyirəm ki, sən bu dəqiqə dərmanlıq vəziyyəti yoxdur. Müəyyən kurs bunu keçməlisən, dalayacaq müalicə. Elə xəstə var ki, mütləq gəldiyi an mən ona dərman başlamasam artıq o aparata gəlib çatmayacaq. Yəni elə xəstə var ki, dərmana ehtiyacı yoxdur. Elə xəstə var ki, onu sadəcə və dərmanla müalicə eləməlisən. Yəni başqa burada ikinci bir şeyi qoşmağın yəni mənası yoxdur. Nə maddi, nə mənəvi xəstəni sarsıdıb incitməyə ehtiyacı yoxdur. Yəni bilirsiniz necə dediyim kimi hər xəstəyə individual yanaşmaq lazımdır. Məsəl üçün uşaq öskürürsə bir də nə öyrənməlisən? Uşaq vərəmlə kontakta olubmu? Mütləq və mütləq. Bəlkə də çöldə olubdu, xəbərin yoxdur. Bəlkə uşağın müəllimində var, xəbərin yoxdur. Və yaxud da nə bilim, haradasa da yolda kimsə öpübdü, xəbərin yoxdur. Onu da
dışlamalıyıq, yəni onu da araşdırmalıyıq. Yəni yenə deyirəm, uşaq allergoloqa gəldi. Mən ancaq onun allergiya qanlarına baxım, valideynlərə yəni burdan səslənirəm. Yəni bir allergoloq sizdən allergiya qanları ilə yanaşı başqa qanları da istəyirsə, başqa müayinələrə göndərirsə, bu sizin uşağınızı düşündüyündəndir. Yəni bu siz necə 4x4 bərabər də 16, 2x2 bərabər 4 bu riyaziyyat deyil, bu insan bədənidir. Hər uşağın eyni yaşda uşaq, 1 yaşında uşaq biz deyirik ki, aşağı yuxarı olmalıdır 10 kiloqram. Amma 9 kiloqram da ola bilər. Təbii ki, bu 3 kiloqram olsa biz artıq buna patologiya kimi yanaşacağıq. Və yaxud da 30 kiloqram olsa yenə də buna patologiya. Amma uşaq 9 kilo ilə 13-14 kilo arasında dəyişirsə, amma mən 1 yaşında uşağa yaşına görə dərman verməyəcəm. Artıq mən onun kilosuna görə verəcəm o dərmanı. Hər şey individual. Bəli, hər şey individualdır. Yəni bilirsiniz, diqqətli olmaq lazımdır. Sadəcə yəni hər şeyə necə deyim? Mən şəxsən öz otağıma girən hər uşağa, yəni valideynlər də mənə çox vaxt deyirlər ki, doktor sizin qədər bizdən söhbət edən hələ həkim olmamışdı. Heç nə olmaz. Yəni mən 10 dəqiqə xəstəyə artıq danışıb onu maarifləndirsəm, mən onsuz da müəyyən saatə qədər o xəstəxanada otururam. Yəni işimdir. Yəni çöldə ağır gözləyən xəstən varsa, valideynə deyirəm, sənin vaxtın varsa gözlə getmə. Qoy mən o xəstəni göndərim, yəni onun sırasıdır. Onu göndərim, onun müalicəsini yazım, sonra yenə gələrsən yanıma danışarıq. Yəni WhatsApp-la da danışa bilərik. Amma WhatsApp-la müalicə eləmək o bir düzgün bir şey deyil. Yəni mən xəstəni ola bilər. Görmüşəm artıq mənim asma xəstəmdir. Konkret diaqnoz alıb ki, bu uşaqda asma var. Müəyyən dərmanları içir, rayonda qalır xəstə. Məsəl üçün qalır Qəbələdə. Qəbələdə çoxdur elə xəstələrimiz, müraciət edən də xəstələrim çoxdur. Mən hər dəfə təbii ki, onu Qəbələdən Bakıya gətizdirməyim çətin olur. Artıq mən bu aşinayam bu xəstəyə. Bilirəm ki, bu olanda bu olur, bu olur. İldə 2 dəfə yanıma gəldirəm. O durumlarda, başqa durumlarda telefonla əlaqə saxlayıram. Yəni hər şeyi nəzərə almaq lazımdır. Yəni öncədən görüşmüsünüz artıq yeni müalicənin davamı nəzərə keçir. Heç xəstə gəlməmiş, birisi sonham necədə? Xəstə gəlməyib yanına. Heç sən bilmirsən bu xəstənin bəlkə yanaşı başqa bir problemi var. Nevroloji Instagramla yazırlar. Mən cavab yazmayanda mən çalışıram cavablandırım, yönləndirim. Artıq deyəndə ki, gəl baxım xəstələrdə biraz şey formalaşır. Yəni həkim məni yanına çağırır. Amma ən azından bir dəfə həkimin yanına getmək lazımdır ki, həkim sizlə tanış olsun. Bayaq ilkin doktorda orada bir məqam vurğuladı. Dedi ki, o qapıdan girəndə biz onun dərisinin rəngindən salam verəndə əlin nəmli. Yəni vizual görünüşü də harda deyilsə, uşaqlar var, allergik rinitit uşaqlar var. Biz onlarda burunlarının quruluşuna allergik rinit bilirsiniz də qaşınma nə. Çox vaxt onlarda bax belə bir hərəkət var da. Onlar belə-belə uşağın burnunun quruluşu biz ona allergik salam deyirik. Yəni uşağın burnunun quruluşu artıq belə olur. Sanki rinoplastika olunmuş kimi olur. Yəni o içəri girəndə və o desə ki, askırman var, mən bilirəm ki, uşağa heç onun heç bir analiz verməyə ehtiyacı yoxdur. Amma mən onu Instagramda, Facebookda görüb anlaya bilməyəcəm. Ona görə yəni biz həkimə getməkdən qorxmayın. Araşdırın, sosial şəbəkədən araşdırmaq çox gözəl bir şeydir. Araşdırın, amma yenə deyirəm, yəni doğru həkimi araşdırın, tapın. Yəni bu dəqiq tip elə inkişaf edib ki, bəli, sözünüzə qüvvət. Tip elə gözəl inkişaf edib, bayaq ilkin doktorun dediyi kimi də. Bu dəqiq demək olar ki, çarəsi olmayan dərd yoxdur. Yəni öncə Allahın əlində, sonra bizim əlimizdə. Yəni hər şeyin müalicəsi var. Yəni çalışırıq biz də insafla əlimizdən gələni eləməyə. İnşallah ki, insaflı insanların əlinə düşsünlər yəni. Təşəkkür edirik doktor. Çox sağ olun. Minnətdarıq. Öskürəkdən danışdıq. Öskürək deyib keçməyin əziz valideynlər. Bəlkə də biz elə-belə yanaşırıq, özümüz müalicə eləməyə çalışırıq. Çox yanlışdır. Gördünüz ki, bir öskürəyə biz mövzu həsr elədik, günümüzü və efirimizi həsr elədik. Burada müxtəlif altında səbəblər yata bilər. Ən yaxşısı doğru mütəxəssisi tapıb övladınızı həkimə aparmaqdır və çox xahiş edirəm əziz valideynlər, o WhatsApp qruplarında bir-birinizə dərmanları məsləhət görməyin, siz həkim deyilsiniz. Sizə də təşəkkür edirəm, doktor. Çox sağ olun, var olasınız. Sağ olun ki, bizi izlədiniz. Özünüzə yaxşı baxın. Özünüzü qoruyun. Sabah saat 2 tamamda burada olacağıq. Bu studiyada və sizi gözləyəcəyik. Hələlik.